Qoşar salam. Siz hal-hazırda morfolojiya, isim, ə, deməli, mövzusunun izahına baxırsınız və suallar ERM nəşriatındanındır. İlk sualdan başlayaq. 1-ci sualımız mənsubiyyət şəkilçisi sözlərdən biri özündən əvvəl iyelik hallı isim tələb etmir. Yəni burdakı sözlərdən biri özünəvəl isim tələb etməyəcək. Baxaq. Məsələn, ə, deməli, maraq, ə, kitabın maraqlısı deyə bilərik bura marqrusundan əvvəl kitab sözünü qoya bilərik. Burda isim ola bilər. Kənnsi onun üçün geri qayıtmışdı. Məsələn, kiminsə kənnsi deyə bilərsiniz, bir insan adı deyə bilərsiniz. Və orada da isim işlənə bilər. Kənnsi sözündən əvvəl çantam kitabla doluydu. Bunu saxlayaq. İşi çox çətindi. Hər hansı bir insanın adını çəkə bilərsiniz və deyə bilərsiniz ki, o insanın işi çox çətindi. Burda da isim qoymaq olar ondan əvvələ. İcrası çox yorucu və uzun idi. Eyni zamanda burdakı icrası sözünün əvvəlinə hansı bir insan ismi qoyaraq həqiqətən yəni, həmin o insanın ixtirasının çox yorucu və uzun olduğunu söyləyə bilərsiniz. Məni... Deməli dakı sözdən də əvvəl biz isim qoya bilərik lakin burada çantam sözü bu m şəxssinə görə biz yalnız mənim sözünü qoya bilərik çantamına əvvələ, yəni mənim çantam yalnız ə, deməli düzgün qəbul ola bilər və mənim özüdə əvəzlik olduğuna görə biz burada çantamdan əvvəl isim yox əvəzliyi qoya bilərik və düzgün cavab versiyası C variantı olur. İkinci sualımızda sözlərdən biri ismidir. Bütün qrammatik şəxslərə qəbul edə bilir. Bilmir daha doğrusu. Ə, deməli burada cavab ə, zabitlik yol olacaq çünki müzərrət mənalı olan bu tipli sözə məsələn zabidliklər cəm şəhitsini artıra bilmərik. Lakin digər hallarda, məsələn, kəndiyə-kəndilər deyə bilərik, çörçəplər deyə bilərik, üzümlüklər deyə bilərik, yəni üzümlüklü olan yerin cəmini bildirə bilər və işlər deyə bilər, amma zabitliklər, yəni hər hansı bir peşəni e, cəmlədə bilmirik. O səbəbdən düzgün cavabımız burada B variantı olacaq. 3-cü sualda ədalət gələndə mərhəmət haqqlarını itirir cümləsində isimlər ardıcıl olaraq hansı hallarda işlənib? Ədalət gələndə mərhəmət haqqlarını itirir. Burada əvvəlcə isimləri tapaq. 1-ci ismimiz ədalətdir, 2-ci ismimiz mərhəmətdir həmməti və üçüncü ismimiz haqqlarınıdır. Ədalət e, deməli öz adlı haldadır, çünki nəsə ona cavab verir. Mərhəmmədin öz də adlı haldadır və nəsə ona cavab verir. Haqqlarını isə nəyi təsirli haldadır, nəyi sona cavab verir. Deməli adlı, qadlıq və təsirli bir-biriki, yəni A variantı bizim cavab versiyamızdır. 4-cü e, sualda hansı sözü tərkibinə görə həm isim mənsubiyyət və yiyəlik hal, həm də isim yiyəlik hal kimi düşünə bilərik? D variantına baxaq. Xurmanın sözündə bir var xurmanın son meyvənin sapı, xurmanın sapı və ya hətta xurmanın rəngi. Burada xurmanın ın burada yiyəlik olacaq. Yəni e, isim və yiyəlik halı ödür. Bir də var sənin xurmanın. Burada yəni sənin sözünü yazırıq bura. Sənin xurman mənsubiyyət, sənin xurmanın rəngi, ın isə yiyəlik. Yəni hər halda işlənə bilər. Həm biz onu mənsubiyyət şəkilçisi, yəni sənin xurman sonra Yəni çata bilərik ın və eyni zamanda heçsənini qoymuruq. Ə, sadəcə xurmanın rəngi sırf ə, yəni xurmanın rənginin yəni sırf yəyəlik halda olan bir söz kimi düşünə bilərik və bu səbəbdən burada biz D variantını düzgün cavab seçəsi kimi götürmüş olacağıq. 5-ci sualda hansı sözü tərkibinə görə həm isim mənsubiyyət şəkilçisi və təsirli hal həm də isim və təsirli hal kimi düşünə bilərik? E variantına baxırıq. Heyvanı, yəni meyvə mənasında heyva Burada sözün kökü də heyvanı, ı burada təsirlik hal, yəni isim və təsirlilik variantını ödüyür və bir də ki var he, sənin, heyvan, e, yəni, e, deməli, e, sənin heyvan, yəni deməli sənin heyvan, yəni belə deyək Sənin meyvə mənasında, sənin heyvan, isim mənsubiyyət və təsirli hal, e, yəni sənin heyvan və sənin heyvanı e, sonradan isə təsirli halına qoşa bilərik. E, yəni sənin heyvan deyəndə ocaq n burada mənsubiyyət və sənin heyvanı sözündə isə ı burada olacaq, təsirli hal şəkilçimi, belə olan halda ism, mənsubiyyət və təsirli hal variantını ödəmiş olacaq. Altıncı salda tez olun yaralananın cəld çarpayı uzadan nümunədə işlənmiş isimlə bağlı doğru fikirləri tapaq. Deməli, burada əvəz isimləri seçməliyi, təbii ki, tez olun burada isim deyil olmaq feldir, tez zərfdir. Buna işimiz yoxdur. Yaralı, baxın burada yaralı bizi çaşdıra bilər, çünki yaralı burada kimsə ona, kimsə ona cavab verir. Biz fikirləşə bilərik ki, bu isimdir, amma yaralının özü tək formada. Yaralı insan, necə insan sifət olduğuna görə burada sadəcə sifət isimləşib. Yəni bununla bizim işimiz yoxdur, çaşdırmasın. Cəld uzadın. Cəld burada zərfdir, işimiz yoxdur. Uzadın feldir. İşimiz yoxdur onladır və bizə lazım olan söz burada çarphayə sözüdür və ismimiz budur. Kim isə sualına cavab vermir. Xeyr, yaralını bizə çaşdırın, bizi çaşdırmasın. Yaralını burada. Sifətdir, bir o səbəbdən gedir və variantların içərisindən bir nə olanını biz çıxardırıq. Qurulucca düzəltmədir, çarpayı quruluşca düzəltmə deyil. O quruluşca sadədir. 2 də çıxır və düzgün cavab versiyası 3 və 5 olacaq. Aldaq halda deyil, çünki çarpayı A burada yönlü çarxayitsidir. Quruluşca sadədir. Bəli, həqiqətən də, deməli, Kuruluşca həqiqətən də sadədir və cavabımız C variantıdır. D niyə görəsə? Fərqdə təbii ki təsirli halda deyil, dedi axı o yönlük haldadır. A yönlü yağ şəiltcisidir. 7-ci e, sualda hansı nümunədə altından xətt çəkilmiş söz qeyri-müəyyən halda deyil? E, B-nin gücü bizim əsas silahımızdır. B-nin gücü deyə bilərik. Deməli qeyri-müəyyən yanlış haldadır. Buş üçün xeyli könülllüyünü çağırdı. Könülllüyünü də deyə bilər. Yəni qeyri-müəyyən təsirli halda burada mövcud olur və e, B variantında getdi. E, gənc saxlayaq. D variantına Cavadxan Gəncənin xanı idi. Y qeyri-məyyənlik hal var. Azadlığın prospekti, düzdür? Azadlıq prospekti kimi sözlər biz onu yəni yeyli, müəyyən gəlir hala çevirə bilmirik qrammatik olaraq. Amma əslində bunun özündə də bir qeyri-müəyyənlik var. O səbəbdən E variantında gedir, amma könüllü buş ərazidildi. Onun könüllü E, yəni burada ü yalnızcə mənsubiyyət şəkilçisidir, yəni burada heç bir qeyri-müəyyənlik halından söhbət gələ bilməz. 8-ci sualda siz bu sözlərdən birinə saitlə başlayan hal şəkilçisi artırdıqda söz kökünün son hecasındakı sait düşmür. E, deməli, saitlə başlayan şal şəkilçisi artırdıqda ağız sözüdür ki, ağız sözünə yalnız mənsubiyyət şəkilçisi e, saitlə başlayan şəkilçi artıranda ı e, düşə bilər. Məsələn, mənim ağzım E, yalnız mənsubiyyət şəxlsində "ı" düşür, amma hal şəxlsində belə bir hal baş vermir. O səbəbdən E variantıdır. 9-da hal və mənsubiyyət şəkilçiləri artırdıqda hansı bənddəki bütün sözlərdə ikinci sait düşür. Burada deməli hal və mənsubiyyət şəkilçiləri artıranda e, hansı sözlərdə düşürdü? Daha doğrusu hansı sözlərdə düşmür hal artıranda? Baxın, insanın adətən orqanını olan e, deməli sözlər, hissələr e, hal şəkilçisi artıranda orada ikinci sait düşmür. Məsələn, beyinə biz ə e, hal şəkilçisi artıraq, yəni yolunuş al artıraq, beyinə olacaq yenə də və burada i-nin düşməsinə heç bir söhbət gələ bilməz. Bura eyni zamanda burunda aıtdı, bu da orqandır. Yenə yəni buna da bir hal şəkilçisi artıraq, burada da u düşməyəcək. E, qayın sözünə də artıranda hal şəkilçisi düşməyəcək və ovut sözünə də artıranda hal şəkilçisi düşməyəcək. O səbəbdən bizim düzgün variantımız B olacaq. Ümumiyyətlə bu sözləri əzbərləməklə yadda saxlamaq daha yaxşı olar və bilər ikimiz nə vaxt mənsubiyyət şəkilçisi, e, yəni mənsubiyyət şəkilçisi artıranda ikinci saitə düşür yalnız və ya da ki hal və mənsubiyyət artıranı hansı sözlərdədir ki ikinci saitə düşür yəni bunun əzvlərinə yadda saxlamaq mümkündür. 10-cu sualda isimlərdən biri hallanarkən kökü sabit qalır. Deməli baxın hallandıraq görək kökü sabit qalır yoxsa qalmır. Sinifə deyirik, i düşür, kök sabit qalmadı. Fəslə deyirik, i yenə burada düşür və burada da deməli kök sabit qalmır. Şəkilli deyirik, şəkli demirik, şəkli deyirik, i yenə düşür. Bu da gedir, qismi deyirik və burada da yenə i düşür, amma könül könüllü könülə deyə bilmir, yəni könülə demirik, könülə deyirik yenə. Yəni, məsələn, yönlük al artıracağıq ora, u yenə də qalır və könül sözünə biz h istənilən h şəkilçisi artırsaq da öz sabitliyini saxlayacaq və u burada dayanacaq. Cümlələrdən birində yol verilmiş orfoqrafik səhv mənsubiyyət şəxətsinin işlənməsi ilə bağlıdır deməli könlüm keçir Qarabağdan, Cəhodağdan, Cəhbudağdan mənsəbə keş etsin. Biz tapmalıqdı məni mənsəbə keş etsin. Müdirsinə qoydu. Beyin əsas işi idarə etməkdə təmin etmişdir ustalıb bizini götürüb işə başladı. Əli ovucunda kiçik bir quş, əlinin ovucunda kiçik bir quş var. A, deməli burada ovut kimi sözlərə münasibət hal şərtsi artıranda əslində burada u düşməli idi. Burada isə görürük ki, sözün özünə u düşməyib. Deməli yanlışlıq budur münasibətə görə. Çünki burada əlinin ov cında olmalıdır. Ovucunda yox. O səbəbdən Y variantını biz yanlış variant kimi götürürük. Hansı bənddə ümumi ismin xüsusi ismə keçməsinə aid, e, deməli nümunə yoxdur? İntiqam hissi onun bütün bədənini bürümüşdü. A variantını belə bir şəkildə şey qeyd olunub və B variantında intiqam dayı. Bəli, birinci də intiqam hissindən söhbətkidir. Sonra da həmin o his insana adına verilib və ə, sanki həmin o insan nəsin kimdən intiqam almalıdır nə desən, yəni elə bir xüsusi ə, ad verilib ona. Yəni həqiqətən də burada ümumi isim, xüsusi ismə insan adından çevrilir və daim belə olub həmin o insan. Ə, aslan yırtıcı heyvanlardan biridir. Ə, burada heyvandan söhbət gedir və onun sonradan insanın daha güclü göstərməyə də trona Aslan adı veriblər. Aslan mənimlə hazırlaşır. Burada Aslan ikinci Aslan insanın mənasındadır. Sevincdən bilmirdi ki, nə etsin? Buradakı sevinç hissi, aşağıdakı sevinç isə insandır və hətta sinifin əlaçısı belə olub. Deməli, D-ni saxlayırıq. Həyatda ən yüksək məmnunluq hissi səadətdir. Səadət burada hissi və səadətdir dərslərini vaxtında bitir. Burdakı sadəti isə deməli insandır. Bununla da işimiz yoxdur. Baxaq deyə mərhuman insanlar həyatımızı mənalanddırır. Buradakı mərhəban insanları insanın ə, əlamətini bildirir, sifətdir. Mərhəban nənə nəvlərini gözləndən qoymurdu. Burdakı mərhəban isə nənənin əlamətini bildirir, yəni mərhəban nənə. Yəni nənənin də mərhəmanlığınla yenə söhbət gedir, yəni, yəni istiqanın nənədir. Düz bu nəsinə başqa bir versiya kimi düşünə bilərlər, yəni o nənənin adı kimi fikirləşə bilərlər ki, yəni nənə adıdır və deyir ki, mərhəban nənə ə, nəvlərini gözləndən qoymurdu. Bu amma 2 variantda düşündüyünə görə, o səbəbdən bunu konkret götürə bilmirik, ki, yəni burdakı mərhəban sanaddır. Eee, yəni bunun əlamət bildirən forması da mövcud olduğuna görə biz artıq iki variantda qaldığımızdan bunu konkret insan adı kimi götürmürük. O səbəbdən D variantı olacaq. Onun üstə cümlələrdən birinin altından xətcəkilmiş söz böyük hərflə yazılmalıdır. Yazıda bənövşəyə bu yerlərdə çox rast gəlirsən. E, Bənövşə bir orada bitkinin adıdır. Niyə ki böyünə yazılacağını. Böyünə yazılmalı deyil. E, Bağçalarında güldirsə, gül də niyə böyünə yazılsın? Təyaranın mühüm parçaları qızılı da böyünə yazmağa Yəni ehtiyac yoxdur. Onunsa qızılın dəyəri böyükdür, ona kifayətdir elə. Gözəl, mehriban insanlar, yəni necə insanlar bu əlamətdir və bu da balaca yerə yazılmalıdır. Burada baxın, fikir verin. O qoyulub, sonra burada treq qoyulub və demə treq qoyulubsa, demə təzə bir abzasa keçir və təzə bir abzasa keçdiyinə görə burada əslində y böyüklə yazılmalıdır. O səbəbdən B variantı olacaq bizim variantımız. Klasseri tamamlayan sevgiyi, mahnılar və mühəndislik, yəni bunların üçünü birləşdirən nədir? Baxaq görə, düzəltmək isimdimi? Deməli, sevdən sevgi yaranır, düzdür amma mahnılar düzəltmə deyil. Deməli bu gedir. Ola bilməz. Xüsusi isimlərdir. Xeyr, xüsusi isimlərin əlaqəsi yoxdur bunların. Cəmlisimlərdir. Yalnız mahnılar cəmdir. Tək isimlərdir, məhəllələr tək deyil və mücərrəd isimlərdir. Həqiqətən sevgini görmək olmaz, məhənnin də görmək olmaz. Biz ancaq onu eşidə bilərik və vaxtı maksimum məhənnənə oxuyan mühəndisinə görə bilərik. Mühəndisinin özü də bir mücərrəd bir peşə olduğunu görə o da mücərrəd isimdir və üçünü birləşdirən üçünü də mücərrəd isim olmalıdır. 15-ci sualda hansı sözlər həm mücərrəd, həm də konkret isim kimi düşünülə bilər? E, cavab saat və ağlıdır. Baxaq, 1 saat və 2 saat, o saatları biz görə bilmirik, sadə zaman kimi keçir, amma qoldakı saati görə bilirik. Qolda 2 saat kimi, konkret 1 saat, 2 saat kimi isə mücərrəd olur. Ağıl insan beynindəki ağıl kimi mücərrəd mənası olacaq. Onu biz görə bilməyəcəyik. Bir də ki var, deməli qoyunların saxlanıldığı bir ağıldır, qırağı taxtadan olur, xüsusi bir yer kimi olur. Təbii ki, onu görədə bilərik, toxuna bilərik, hətta ora qoyun da sala bilərik. O səbəbdən o konkret mənada olur və bizim cavabımız C variantı olacaq. Mücərrəd mənalı düzəltmə ismi işləndiyi cümləni seçin. Deməli, burada A variantına baxırıq. Zeynəbın duyğuları bir-birinə qarışmışdı, deməli, müzərrət mənanı və düzəltmə ismin işləndiyi cümlə. Baxaq görək əhəmiyyəti burada düzəltmə ismin ansıdır. Duyğudur. Həqiqətən də duymaqdan duyğu yaranır və düzəltmədir deməli. Burda bu kök bu da olur bizim leksik şeyicimiz. Bu həqiqətən düzəltmədir və duyğun özünü də biz görə bilmirik. Həqiqətən də bu düzəltmə ismidir və A variantı olmalıdır. Baxaq digər varianta. Mahnın digər cənləri yayılarda burda heç e, düzəltmə ism yoxdur. Qardaşım bu qızıl medal aldı. Düzəltmə ism yoxdur. Qonaq həyəcanlı səslə müraciət edirdi. Burda da düzəltmə ism yoxdur, sadəcə həyəcanlı e, düzəltmə sifət var. Vəcə. Üzümçülər e, üzümçü özü məsələn düzəltmə İsim də düzdür, amma üzümçünün özünü biz görə bilirik deməli, yəni mücərrəd deyil, adi insan ola bilər də, yəni gedər orda işləyər. Üzümün yeşil içləri yığırdılar və belə. Yəni burada cavab olacaq deməli, A variantı duyğu sözünə görə. 17 konkret isimlərin verildiyi bəndi seçin. Baxırıq deməli nəyə? Konkret isim ol ə, disə, ə, deməli mücərrəd olmalı deyil. Ə, Yamaç, qala və torpaq, əskər, şəhər. Baxın, mələyə biz toxuna bilmərik. Bəlkə də mələğin hansısa bir ə, nə, filmlərdə insan kimi göstərə bilərlər, ağ paltar filan, o heç o başqa, amma əsl real bir mələyi biz görə bilmərik, toxuna bilmərik. Dilçiliyə hətta toxuna bilmərik, dilin bir şöbəsidir, dadod bir elmindir, yəni onun necə toxuna bilərik biz? Əli qırmızının özü burda. Sifətdir, duyum, düşüncə və sevgi, təbii ki, bu mücərrəd sevgi. Və cavab qalır: "A yamac, qala və torpaq", təbii ki, orada toxuna da bilərik, orada gəzə də bilərik, qalaya çıxa da bilərik, hər şey edə bilərik. 18 bir mürəkkəb isim deyil, cavab qurban bayramında çünki bu söz birləşməsidir. Yəni söz birləşməsi ilə mürəkkəb isimləri fərqləndirmək lazımdır. Söz birləşməsinə iki söz olur və ayrılıqda və qurban bayramı burada deməli mürəkkəb isim deyil, mürəkkəb addır sadəcə olaraq. 19 hansı cümlədə nöqtələrin yerinə qeyri-müəyyənlik bildirən söz artırmaq olmaz? El bro El biri olsa zərbik kərən sındıran zərbik kərəni sındırar. Baxın oradakı kərən sözünü biz kərəni kimi də düşünə bilərik və o deməli qərmə, yəni təsirli halda olacaq. A variantı deməli gedir. Ramiz Rövşən şeir yazdı, deyi və şeiri yazdı kimi nə fikirləşə bilərik onu? Orada da qərmə, yəni təsirli hal var. Kitab yaz, kitabı yaz, dəftər yaz, dəftəri yaz deyə bilər. Qərməyən təsirli halda Nuru dayı dəni saxlayaq. Hüseyn kitabxalanadan kitab aldı, kitabı aldı da deyə bilərik və yədi ola bilməz. Nuru dayı tutan oğlunu diqqətlə dinləyirdi. Yəni Nuru dayı oğlu diqqətlə dinləyirdi deyə bilmərik ki, orada qərməyin təsiri olsun. Oğlunu, yəni mütləq orada qərməyin, yəni dost, təsiri həç etsə olmalıdı ki, biz sözü normal bir mənalı bir şəkildə şey başa düşək. O səbəndə D variantında qeyri-müəyyənlik bildirən heç bir şəkilçili söz yoxdur. Yəni artıra bilmərik. 20-ci haldına xəçəkilmiş şəkilçilərin birini pozmaqla hansı sözü qeyri-müəyyənlik bildirən yəliş halda işlətmək? Onlar baxın, dostların bizimlə razlaşması, sənin dostların. Buradakı in sadəcə mənsubiyyətdir. Səhpənin yeni başlamışdır. İn burada səhpədən səhfin yaradıb və feldən isim yaradıb. Leksik şəkilçidir. Kitabın xoşuma gəldi. Ə, sənin kitabın Yəni burada in mənsubiyyət şəcitidir. Layihənin rəhbəri saxlayır bunu. Bəyin gücü ümumiyyətlə burada in deyə şəkilçisi yoxdur. Bəyin hamısı bir yerdə. Kökdür. Bu da gedir layihənin rəhbəri çıxarda bunu eləyə layihə rəhbəri problem yoxdur. Həqiqətən də burada in qeri müəyyən yiyəli şalda olan şəcitdir. Quruluşu şəxsi halı fərqli olan isimlər üçün nə eynidir? Təbii ki Quruluşu da, şəkli də halda fərqli olsa da və ağzımızda biz onlara isim deyiriksə, deməli qrammatik mənası eynidir. Yəni hamsı isimdir. Yumi qrammatik mənası. Yumi qrammatik məna nədir? Hansı nitqsəsinə? Burada dedə deyirik də isim. Nə olacaq? Təbii ki isim olacaq. 22. Hər hansı bir sözün sonu m və n ilə bitərsə, hal şəyçi fərqli tərəfiz edirlər. Baxaq burada. Müasir sözü nə ilə bitir? r ilə. Bizdən m-n-ı istir. Gedir. Yönüç Şuşa sözü nə ilə qutarır? a-n-n. Burda m və n deyir, gedir. Çıxışlı qal. Maraq latında düz deyilir, tərəf istə qx-yə çevrilir. Bu da qdur və mn-dir. C də gedir. Yerli qal. Saxlayaq. E, maşında hə, daha doğrusu yerli qal. Maşında. E, amma burda düzdür n-n-n qutarıb lakin bura da e, fərqli bir e, tərəffüs yoxdur. Maşında elə belə də yazır, belə də deyirlər, yəni heç bir fərq yoxdur. Çıxırsa 10-dan. Çıxır, baxın burada 10-dan yazılıb amma əslində bu 10-dan olmalıdır. Görürük ki burada d-n-yə çevrilib və bizim düzgün variantımız e variantı olmuş olacaq. 23-dəyik. Hansı cümlədə mənsubiyyət şəkilçisi qəbul etmiş sözü ikinci şəxsdə düşünmək olmaz? Deməli, ə, baxın, evində yeni işlər görür. Onun evində yeni işlər görür. Burdakı ev o üçüncü şəxsin təkinə də aid ola bilər və sənin evində yeni işlər görür. İkinci şəxsin təkinə də aid ola, ola bilər. Kitabında yeni qaydalar yazılsa, onun kitabında yeni qaydalar yazılsa, sənin kitabında yeni qaydalar yazılsa, həm ikisi həm də üçün təkinə aid ola bilər. Şeirindəki misralar gözəldir, onun şeirindəki misralar, sənin şeirindəki misralar, işini vaxtında gördülər, onun işini, sənin işini, ikisini də deyə bilərik və bunların hamısı gedir, lakin çiçəkləriniz burancaq sizini qoya bilərik. Onun çiçəkləriniz çox gözəldir, belə bir əzəyə də şey deməyə ehtiyac yoxdur. Və burada yalnız bir şəxs sayıd olur, o da ikinci şəxsin cəmində, yəni sizlə. 24. Hansı fikir səhvdir? İsim, e, yönlük və anı saxlayar. Əşyədidə qrammatikada bütün isimlər nəzərdə tutulur. Bəli, əşyədidə həqiqətən də isimlərdəki olan insanın özü də əşya yerinə qoyulur, yəni isim belə bir hörmətsizlik edir insana qarşı, amma indi yəni, qrammatikada belədir. Yəni əşya funksiyasında olur bütün hər bir sözlər. Bəy gedir. İnsan anlayışı bildirən isimlər qeyri-müəyyən gəliş aldı. Nə sualına cavab verir? Bəli, bəli. Yəni qeyri-məyyən gəliş aldı olan sözlər ümumiyyətlə nə sualına mütləq cavab verir? buda gedir. İsim, cəm, münasibət halı, şəxs şəkilçiləri, hamısı bəli milli mənşəli şəkilçilərdir. İsim şəkilçiləri hamısı milli mənşəlidir. Buda gedir. Gözəl e, sifət olub və sonradan onu e, insana veriblər ki, sanki o da böyüyəndə gözəl olsun. Həqiqətən belə bir inancla yanaşıblar və e, həqiqətən də gözəl sifəti sonradan gözəl xüsusi isminə çevirilib gedir bu problem budur. İsmin yönlük və çıxışlıq qal. Yönlükdə düzdür, fərqli tələffüz olur. Məsələn, nənəyədirsən, o nəniyə olur. Orda əyə çevrilir. Amma ə, çıxışlıq qal da elə bir şey yoxdur. Və yəqin ki, hə, daha doğrusu başqa bir formada deyək, yəni çıxışlıq qalın özü ə, dan ana çevrilə bilər. Məsələn, ondan bayılar dedi, ondan olar. Amma n-in özü başqa bir şeyə çevrilə bilməz. O səbəbdən burada A variantı olacaq ə, variant kimi. 25 bağında nargizlər lalələr bitirdi cümləsindəki feili şudıq zamanda hesab etsək, altına xətcə gəlmiş sözlər ismin hansı halında olacaqdır? Deməli bu şudı keçmiş zamanda olacaqsa, deməli vurğu burada diyə düşəcək. Çünki feil hansı zamanda dursa, vurğu da həmin o zamanın üstünə düşməlidir. Yəni bağında deməli nargizlər lalələr bitirdi. Bitirdi. Yəni kimsə nəyisə bitirdi. Yəni la nergizlə lalənin əkdi mənasında. Yəni bağında nergizləri, lalələri bitirdi. Yəni onlara nergizlən lalə əkib. Deməli burada görürük ki, nergizləri və lalələri deyirik. Deməli burada qeyri-müəyyən təsiri hal var, çünki iyni ora artıra bilərik. Yəni təsiri və təsiri və salam. Yönü xal əsasən hərəkətin istiqamətini və çatılacaq son nöqtəsini bildirir. Hansı cümlədəki işarələnmiş sözə? Baxın, şəhərə Yəni istiqaməti götürür şəhərə. Kəndə də istiqamətimizi götürür. Qapıya doğru da istiqamətimizi götürür, gedir bazara da kəndə gedir. Yəni istiqamətin bazara gedir. Səhər tezdən də nə salır, gəlir. Yəni hamısının istiqamətin həmin o yerlərə götürür. Amma ata kitabı 5 manata. manata doğru necə istiqamət alası onun yəni Manat böyük bir tikili falandır ora istiqamət. Manat maksim sənin cibində olar vəssalam. E, yəni o sənə istiqamət ala bilər. E, yəni real formada. O səbəbdən burada e, manata doğru istiqamət ala bilmirik. Çıxışlı qala aid edilmiş xüsusiyyətlərdən səf olanı seçin. Deməli Cümlənin yer zərfliyi xəbəri və tamamlıq olur. Həqiqətən olur. Yer zərfliyi, məsələn, Bakıdan uzaqlaşdım, harana uzaqlaşdım? E, xəbər kimi dərəcə artırmaq olar. Məsələn, şikayətim bu məktəbdəndir, bu kitabdandır. Görürük ki, ola bilər, dan var orada. Və tamamlıq da ki, məsələn, e, kitabdan dərsləri oxu. Nədən dərsləri oxu? Kitabdan. Nədən də tamamlığın sualdır. Gedir. Hərəkətin çıxış nöqtəsini başlanğınızın bilir. Bəli. Bəzi hallarda nan kimi də çıxış eləyə bilər. Bəli, problem yoxdur. E, nan kimi də çıxış eləyə bilər. Məsələn, 10-dan 10-dan deyirik. Gedir. Mənaca yönlük hala əksdir. Bəli, evə evdən bir-birinə əksdir. E, felin şəkilləri ilə əlaqəyə girə də bilər, çox yaxşı da girə bilər. Məsələn, e, artıq bir dənə çıxırlıq adlı isim evdən çıxsa görür ki, şərt şəchindən əlaqələnəndir. Evdən çıxır, xəbərlə əlaqələnəndir. Evdən çıxa, evdən çıxmalı, vəzifə hər bişəyə nə əlaqələndirir. Hər bişəyə ilə, hamsi ilə də arası yaxşıdır. Ya səbəbdən, feilin şəkilləri ilə əlaqələnən əlaqət girmir cəftdir burada. Hara sualına cavab verən isimləri seçək. Yuxarı zərfdir, irəl zərfdir. Əm, dağdakı sifətdir. Dəniz. Bunların ümumiyyətlə kim sualına cavab verir və cavab versiyası C variantı olacaq. Ətraf kənd və rayon hamsa hara sualına cavab verir. Verilmiş məndən təhlilə bağlı səhv fikri seçin. E, deməli, Yeyəli Şirin birinci misrasının nə söyləyə cavab verən iki addlıq oldu. Və yəni yanlış olacağını digərlərinə baxaq. Yeyəli çaldığı olan şəxs əvəzliyinin mənsubiyyət şəkilçisi söz tələb etməmişdir. Bəli, yeyəli çaldığı onun şəxs əvəzliyidir, bizim sözüdür, bizimdir. Bundan sonra bir müəsbətli söz yoxdur ki, boşluq verən, nöqtə var, boşluq var. Və salam, həqiqətən tələb eləmiyib də problem yoxdur ə, c variantında. Şəərdə düzəltmək üçün işlənmişdir. Bəli, saçaq sözü. Saçdan saçaq yaranır. Problem yoxdur. Mücərrəd isim işlənməmişdir. Yəni heç bir, hamısına baxaq, kökə baxaq, budağa baxaq, çaçağa baxaq. Hamısı yəni real olaraq, konkret olaraq toxuna da bilərik deyə olaraq. Ona görə mücərrəd isim həqiqətən də işlənmir burada. Qərməyənlik bildirən hal işlənmişdir. Qərməyən kök kök üstə, kökün üstə budağı neçədə bildim, budaqda yarpağı neçədə bildim. Kökün budağı deyə bilərdir dilikdə, de. yəni kökün budağı. E, deməli, burada da həqiqətən də qeyri-müəyyən halda bildirən isim var, amma şirin birinci misrasında nəsona cavab verən yəni, iki adlıq halda olan isim var. Kökün üstə budağı. E, burada kökün deməli qərməyin yəliçdir. Budağı e, bir dənə mənsubiyyətdir, bir dənə nəsona cavab verir. Yəni burada bir dənə cəmə ilə bir söz var, amma B-də isə deyir, iki adlıq halda var. İki yox, bir dənə olmalı idi burada o səbəbdən B variantı olacaq. 30 e, silogizmi tamamlayan biraz çətin suallardan biridir. Bəzi ikicəhəli isimlər yalnız saitlə başlayan mənsubiyyət xeyətçi qəbul etdikdə ikinci saitini itirir. Bəli. Bəzi ikicəhəli sözlər var ki, e, yalnız mənsubiyyət xeyətçi, məsələn, bayaqlarda sualda var idi, orqanlarına bağlı olan şeylər, beyindir, burundur falan filan. Yəni bunlara biz mənsubiyyət artıranda ikincisi düşür. Üçüncü nəticədə də deyirsən, bu sözlərin ismin hansı halında olduğunu dəqiq söyləmək olur. Deməli, görək ikinci hökmə nəyə qoya bilərik. Sinif fikir isimləri saytla başlayan mənsəbə xəyətçiləri qəbul etdikdə ikinci saytını itirir. Deməli, sinif fikir saytla başlayır. Mənsəbə xəyətçi qəbul edəndə həqiqətən də ikinci saytını itirir, amma bu sözlərin ismin hansı halda olduğunu dəqiq söyləmək mümkün deyil. Çünki bura sinifi inartıraq, yəni sinifi istənilən halda bu sözlərin tərəfisi baxın mə belə olacaq mənim yazdığım kimi. Sinifi olacaq. Yəni biz dəqiq bilmirik onun sinfi. Yəni burada i mənsubiyyətdir yoxsa sinfi təmizli? i burada təsirli idi. Yəni onun halını, ismin hansı halında olduğunu dəqiq söyləmək mümkün deyil burada. Çünki iki alda da düşür. Amma B variantında B-nin çiyn isimləri yalnız saytla başlayan mənsubiyyət şəxəcləri qəbul etdiyi də ikinci sayı. Bəli. Yəni B-ni artıq burada B-ni yazanda, eee, deməli biz görürük ki burada i düşübsə, deməli bu mənsubiyyət haldadır. Mənsubiyyət daha da çox şəkilçisidir burdakı i, çünki i düşüb, çünki burada beyin sözündə mənsubiyyət artıranda ikinci heca düşür. Ə, amma burada beyini olsa, i burada qalsa bilərik ki, artıq təhsili haldadır. Deməli, bu sözlərin ismi hansı halda olduğunu dəqiq söyləmək olar. Əlbəttə ki, i-ni göstədiyəcək təsirlədir. i-ni görməsə deyəcəyi ki, burada məsəfəyəçidədir. O səbəbdən B variantını götürəcəyi düzgün kimi. C dəyə niyə səhvdir? Bu sözlər ismin nəyə sualına cavab verir. Yəni onun daxilisi yoxdur ümumiyyətlə. Höküm kimi necə götürərik onu, yəni? Burada bir hecaların düşməsindən bəhs edir. Burada siz nəyin sual, sualından danışır? Yəni dəxlisi yoxdur. Ümumi isimlər olur. Yəni ümumi və xüsusi bura dəxlisi yoxdur. Bu sözlərin tərkibində bütün sözlər qapalı sait olur. Yəni onun da ə, fərqi yoxdur. Yəni baxın beyin sözündə məsələn ə, qapalı sait, yəni i burada qapaldı, e isə açıqdı. Yəni fərqi yoxdur yəni bütün sözlər qapalı saytlı ola bilməz. Yəni açıq da ola bilər, orada qapalı da ola bilər. E, o səbəbdən bunlar hamısı yanlış variant olacaq. 31 xəbərliyi şəxs qəbul etmiş. İsmini seçin. Yəni xəbərliyi şəkilçi, yəni şəxs şəyədcisi. Yəni mən şəhərliyim. Və salam. Yəni şəxs sonluğu. Şəhər yəni şəhərlinin kimi hansı şəxsə aid olduğunu bildirir. Mənə birinci şəxsə. B variantı olur. Yaxşıdır da məsələn var xəbərliyə düzdür amma yaxşının özü sifətdir. Mənim atam burdakı mən məsiyyətdir. Ta mənim taleyim, mən məsiyyətdir. Çininin, çininin, dağ çininin indi burda gəlirdik. Fəllən düzələn isimləri seçin. Ee, baxaq. Buruq burdan. Buruq yaranır. Yəni neft buruqları həqiqətən orada neft burulara çıxardılır. Ee, necə deyim? Torpağa o buran cihazla burullar, girirlər için oradan çıxardırlar nefti. Həqiqətən, porma prosesi var orda. Sınnadan, sınaq yaranır. Kimisə sınaqdan keçirəndə həqiqət onu sınayırsan. Və yağıntı olan yerdə təbii ki, yağış yağmalıdır, yağd orada. Sözün kökü olacaq və A variantıdır. E, digər variantlara yəqin ki, baxma, tez yoxdur. Otsuz məsiyyətə görə dəyişmə baxımından biri fərqlənir. E, mənim mövqeyim burda deməli, e, mənim mövqeyim, mənim taliyim. Ağın görürsüz orada, hamsını yığını artırırıq. Mənim suyum y var. Mənim mənşeyim, yəni bitişdirici samitdən söhbət gedir ha burada, mənim mənşeyim. Hamsında bitişdirici var. Amma mənim naləm bitişdirici ətez oldu, yox. M elə birbaşa qoşuldu. Heç bir sorğusuz, sualsız qoşuldu nalə sözünə və o səbəbdən b-də fərqlidir. 34 hansı bu? Nədir? Dan, eee, çıxışlı qal şəyitsidir. Deməli, <coughs> Çoxdan idi ki, çoxdan burada zaman zərfindir. Gedir. Qəfildən geriyə qayıtdı, necə formada qayıtdı? Tərzəlik zərfindir. Bakıdan, çaqlayaq, çaydan. Burada çay sözündən çaydan yaradıb. Yəni bu bizdə deməli leksik köçüdür. Guldandadakı guldan-guldan yaradıb. Bu da leksikdir. Heç birinə işimiz yoxdur və Bakıdan burda həqiqətən çıxışlı haldadır və C variantı olacaq. C variantdan biri toplusimlərdən ibarət deyil cəmi hansı ola bilər. Meşeynax salxım olacaq, təbii ki. Sintoplısım nərl canlılara aid olmalıdır. Taqım da komandadır, canlılar var, millətlər də ordular, canlılardır bunlar. Bölüştü qruptur canlılar, ilxıdı toplandı, bunlar canlılar. Meşeynə salxım isə canlı olmayan nəsillərdir, ona görə ya, toplu isimlər hesab olunurlar. 36-da isə verilmiş bəndin təhlili ilə bağlı səhv fikri tapın, qeyri-məyənnilik bildirən hal işlənmişdir. Görək hardadır burada qeyri-məyənnilik bildirən hal? ə ömrümüzün səhərləri, axşamları çox çiçək-çiçək, ulduzları, axşamları çox axşamları işıq verən adam, işığı verən. Vəssalam. Gərimən təsirlik. Altın xəçəyilmiş sözlər adlı xaldadır. Deməli, ə, səhərləri, axşamları ulduzları axşamlar çox axşamı bu axşamı gətsən gətirdin nəyi axşamı axı burada altanxa çəkilmiş axşam sözü təsiri haldadır adlıq halda da, deyil. Səf onun yerə b olacaq. İndi c-yə baxaq. Yönə çaldığına iki isim işlənmişdir. Hansılardır? <coughs> Axşamlara ıı, nəyə? Bax bir şey yatsaqlar axşamın özü isim də olur, zərf də olur. Axşamlara məsəl nəyə sualına cavab verirsə isim, isim olar. Məsəl amma desək ki axşam gəlmişdim nə zaman gəlmişdim ondan zərf olacaq zaman zərf olacaq. Nəysə burada yana yəni A var. Yönlüklü oldu olan iki isim. Birini tapdıq və digəri yönəyalarda da. Bu axşamı sən gətirdin mə. Hə, ömrümə var. Ayısı. Burada ömrümə var və burada həqiqətən 2 dənə yönlüklü oldu isim var. C-də mötərizə içərisində verilən sözlər saitlə başlayan hal və mənsəb şəxci qəbul etdikdə saitin itirən sözlərdir. Haqiqətən də ə, ömür sözünə bəli. Ömür sözünə hal da artıranda, mənsubiyyət də artıranda ikinci öd, ü ə, ikinci heca, yəni düşməldir, ü düşməldir. O səbəbdən D də düzdür. Yerli və çıxışlıqlıqda ona isim işlənməmişdir. Harada da görək. Yoxdur təbii ki. Yerli və çıxışlıq yoxdur. Daha danım mən burada görə bilmirəm. Bu da düzdür və səhv variantımız B variantı olacaq. 37 hansı cümlədə gölünlük aldı olan isim var? Sizə əvəzliyi gedir. Asta asta bu et zərfdir. E, Görək kaç ki görə arzı şəklində olan bir feldir. E, sənə görə, sənə burada e, deməli. Əvəzlidə və üstə yeni bizə. Burdakı biz iynə mənaslı. Baxın belə bir şey. İynə mənasını başa düşülür cəcəbəman və burdakı biz yəni şəxs əvəzliyi yox, iynə mənasında olur, o səbəbdən E variantı bizim düzgün variantımız olacaq. Belə dostlar, əgər həqiqətən faydalı olduysa bunu bəyənərək bildirin və kanala abunə olaraq da öz dəstəyinizi göstərə bilərsiniz. Sağ olun. Əgər istəsəz ikinci ə, deməli hissəciyə gəlsin bu isim deməvzusunun və bunu kommentarlarda bildirə bilərsiniz. Sağ olun.